Astopoy kent yumurtası satırsan? Ne olur fiyat? Hava altında kızdırmasan hordan neten uşaq çıksın ay? Mal sana az sen. Kuşbeyin, uşaqları leylehler getirdiğini sanan aciz biyoloji varırıq. Kim olacaq ey Ramiz? Bu kimdir olu? Rəxitli çala bu. Uğursuz əməliyyatdan çıx belə bil. Görən dişidir yoxsa ərçək? Hava dəqiqə yoxlayarıq. Hava nədə? Keşek qar yağır. Qar sevən var mı? Baxın ay millət. Baxın, qara baxın. Ayda, hablar da aşmadı nəsə qapı. İçəridən səs gəlmir. Öydə yoxdular deyəsən. Getdik Zöhrə xalacının qapısına. Sana demişəm amma zərərli çifsi mifsi şeyləri yemə olmaz. Nə dərdidir? Sən qulağı dartıb eşşək qulağına döndürürəm. Demirəm belə şeylər olmaz. İrana! Bəh, bəh, şipşirin mandarin ye cana gəl. Birini də mən yiyim. Sən yemə, səpərsən. Nə oldu ey maaş nə olmaz? Bazar mı? Obyekt izlənilir. Davay çək çək. Palet eləmə, güya başın qarşıb davay. Üzün çevirdi davay çək. Öyə bax sən kupçası da var. Yasamal tərəfə özə davay çək çək çək. Siz məni izləyirsiniz, siz məni izləyirsiniz. Ey baxlar, okras otel eləyirik. Davay çək çək, davay çək. Davay çək. Biz bir hiss eləmədik ki, öyümüzdə kişi xeylağı var. Elə ancaq divanda sərələ. Bəyənmirsən qapı açıqdır. Sən tanrısın. Gələ, qanad. Bax, mən gələnə qədər yemə ha. Getdi deyəsən. Sən gözləyən kimlə? Qaqan indi 5 dəqiqə həll eləsin. Qoyaq havra. Biraz ortayaq. Vso, dəfçəmi. Tunmuş qanda bağlayaq. Vso, hər şey yer yerində. Acından oldu. Çaldım, çaldım. Can, yemiyibsən? Bəy, ayıb söhbətdir. Can, qoy, ulu, ulu. Gəl, yiy. Bir teyma ilə... İki qənə təblə vururlar, bax. Çıxın gedin burda. Prikoldur. Çoğunun boyuna bak. Rədd olun, keyf dədəmi çağıracağım indi. Qoymun ha. Qoymun istəmək rasim gəlir. Dədə, məsələn dər səndən abuda. Çıxın uşaqla mırtdaşan. Çıxın da. Saxmalıyım indi çıxın. Qızıqırdım bir də. Gözüm görməsən siz abralarda. Aşkım bax göz sana, hədiyə gətirmişəm. Ay qaqaş, vay qaqaş, tez 3 faizlik Perexvir, 200 mg da parasetamol cəld oldu. Nə oldu fə? Bir, əçin ağır, qonar. Qıdı qıdı qıdı. Qıdı qıdı duş. Bu nə hərəkətdən sən tutub eşşək balası kimi çinliyərəm. Gəh, gətir, gəh, nədəli, nəzət edin. Bəs də. İşləşmə biraz ağır ol. Gəbacı, götü. Üzürlü sayı, özü meymunluğa qoyuf. Bugün pişimi təh qoyuf gedəcəm və görək o neyinir. So, dəqiq. Axır ki, getdim açıq qəsifət. Biz də biraz rahat dolaşaq evimizdə. I believe I can fly. Sən güayında ağıllı çıxıbsan, amma mən izləyirsən. Özəl deyən, şəxsi deyən bir şey var da, panyatka ağacı. Nə tərəydi, ay çəkilin bəşər gələri qulağıma, hay həşər gələri. Ay çəkilin bəşər gələri qulağıma, hay həşər gələri. Bu cibli-cibli şeylərə mən ağzıma hardan düşdü ya. Ya, vapşı uçay burdan. Qaqa, məsləhətli çolpa var, İstəmirsən, hay? Super yumurtdir, Ay, necəsiz, xoş gördük. Xoş gördük, bacı. Xoş günüzə gələk. Azımısınız, bəlkə yemək istəyirsiniz. Day, sən də yeroq. Amma heç kimi demə, məndə yemək var. Uşaqlar abda ehsan deyirlər. Hurra! Ağzımda söz dedim də. Xanım eşit oxu yevşimak verirsiniz. Yellə gəlsin. Bir küncə sıxışdırılmaq. Hər kəs tərəfindən alçaldılıb. Hər an təqib olunmaq. Daima qorxu içində yaşayıb. Yox, bu dəfə dəqiq öldüm deyib. Yenə həyata tutunmaq. Yox, mən artıq əblə yaşayamaram. Yəqin elə düşünürsüz özümə qəsd etdim. Xeyr. Zəifliyimə qəsd etdim. 12. Acizliyimə qəsd etdim. Amma son patxot. 1, 2, 3. Və beləliklə məstanların canına qəsd etdim. Daşma gəyirəm abra. Aya paçan, bu yımaq səndir? Hə, mədir. Aloji oldu məni. Artıq qorxmur. Qorxu səbəbi oluram. Ay, Kriza, Kriza. Təqibə məruz qalmır. Özüm təqib edirəm. Heç kimin qabağından yemir. Qabağındakına sahib çıxıram. Talpa söhbətinə təhk edərək, heç kimə gərək duymuram. Kimi də mən ailənə söz atanır? Artıq alçalmır, alçaldıram. Ha! I am Chris of Fikret. And this is my motivational story. Koronavirus deyən bir şey yoxdur.
Hamısı bilgiyi sen fırıldağdı. Bütün zallar açılıb maskalar çıxarılacaq. Daxilindəki narahatçılıqlara bayrat. 3 günlük dünyadır funksiyasını aktiv et. Sizdən adam olmayıb olmayacaq da. Götürək elə mənim bu qurban dayı qəllətim elə söz verəndə danışarsan. Ellero, ellero! Şu, ne fışut! Üzdən doğuşan görsən saxta içdən canavar ox! Eh, ne gözəl gündü. Ümid eləyirəm bir təsdiq çıxmaz. Ha, bu nədə? Kış! Qarabşey! Qarabşey! Cəmə, qaldır quşlara baxım. Ah, otu yoxdur tullanmağa. Hava bir huş delədi, biraz yatım. Yatmaqdan yorulduq, biraz abda mürcülüyək. Gecə də olmur ki, kəlləmizi atıb öləx. Yorğunçuluqdan yımaq-yımağa da həvəs neydi? Orada burada uzanmaqdan iç kimi yoruldum. Yıxılım, yatım. Salam dostlar, deməli birisi üstünüzə bıçaq çıxardarsa nə etmək lazım olduğunu bu günləri sizə izah edəcəm. Ən sürətli heyvanlar çitalardır. Saatda 120 km sürətlə şikarlarının üzərinə şığıyırlar. Və onlardan qaçmaq demək olar ki, qeyri-mümkündür. Tuta bilmədin, tuta bilmədin. Dədə. Dədə, oyun da. Dədə. Gözünü çıxadı köpək oğlu. Xəstəsən olsan, nə çıxırsan? Güc basar, sövən, iş verən. Yatır. Hə, söndür. Yandır, baxırdım. Çox gülməlidir. Səviyyəsiz nə gülürsən? Nədir? Qaynatda xiyar. Ой, пожалуйста, я просто бегу за ним. Это кто? Ты кто? Животное? Ты кто? Ты кто? Животное? Ты кто? Молла Бахадас Хаста! Неса таза тема вар диян. О, карусель кими шей. Кючелере сусев мишем. Ой, оно. Дед, оно, ануба, бадуа, аздеруэ, гёстер.